بسم الله الرحمن الرحيم مرحمتلي ورحملي اللهم أديلا. Hürmetli izleyiciler, 2023. yıl oktyabrın 15'i Azerbaycanımız için çok önemli bir gündü. Artık vətənimizin ərazi bütövlüyü tam bərqərar olundu. Fəth tamamlandı və ölkə başçımız Qarabağ Fatihi Cənab İlham Əliyev bayrağımızı düşməndən azad edilən son qalamız Xankəndidə fəxrlə qaldırdı. Bununla da Qarabağ məsələsi tam həll olundu və Uca Allahın bizə nəsib etdiyi 2020-ci ildəki möhtəşəm qələbəmizin son nöqtəsi qoyuldu. Müsəlmanların 21-ci əsrdə ilk ciddi qələbəsi və üstünlüyü Azərbaycanımızdan başladı. Biz isə Tövbə Zamanı kanalı olaraq bu qələbəyə İslam prizmasından baxacağıq və mühüm qeydlər edəcəyik. 1. Qələbə tam Allaha aiddir. Həqiqətən də bu qələbəni bizə verən Uca Allahımızdır. Uca Allah Quranda belə deyir. Onları siz öldürmədiniz, Allah onları öldürdü. Düşmənlərin gözünə bir ovuç torpaq attığın zaman sən atmadın. Allah attı ki, müminləri öz tərəfindən yaxşı bir sınaqdan keçirtsin. Həqiqətən Allah eşidəndir, biləndir. Buna ən çox inanan isə döyüşlər zamanı dilindən Allahu Akbar kəlməsi düşməyən, dua edən, namaz qılan aslan əskərlərimiz idi. Ya Rabbi, inşallah bizi bu döyüşdə, ya Rabbi, izləməyən müsəlmanları, döyüşçü qardaşlarımı, döyüşçüləri, ya Rabbi, bizləri günahlarımızı bağışla, bizləri düşmənlərimiz qarşısında sabit qədəm, ayaqlarımızı, qollarımızı, vücudumuzu ruhən və mənən güclü qüvvətli qərar ver. Bizləri kafir qövm üzərində qalib qərar ver. Amin. Həmçinin buna ən çox inanan ölkə başçımız cənab İlham Əliyev idi. Çıxışlarından birində bu qələbə üçün Allaha necə dua etdiyini xalq ilə bölüşürdü. Gəlin o kadrları izləyək. Allah duanızı qəbul etdi, cənab prezident. Allaha həmd və sənalar olsun. Bugün mən Ağdam məkidinə Məkkədən gətirdiyim Qurani kərimi bağışladım. Mən xoşbəxt adamam ki, 4 dəfə Məkkə ziyarətində olmuşam. Bir dəfə rəhmətlik atamla, 3 dəfə isə prezident kimi. Xoşbəxtəm ki, mən ailə üzvlərimlə bərabər müqəddəs Kəbənin içində dualar etmişəm. Və hər bir insanın ürəyində nə varsa mənim ürəyimdə də eyni duyğulardır. Və etdiyim duaların arasında birinci duam torpaqlarımızın işğaldan azad edilməsi idi. Allahdan xahiş edirdim ki, mənə güc versin ki, biz torpaqları işğalçılardan azad edək. O xoşbəxtliyi bizə nəsib etsin. Biz yenə də dədə-baba torpağımıza qayıdaq. Və bugün burada vandallar tərəfindən dağılmış məscidin önündə deyirəm ki, xoşbəxt adamam. Və bir də Allaha şükür edirəm ki, mənim dualarımı eşidib, bu gücü mənə verib və biz gücümüzü səfərbər edərək bax, bu tarixi günləri yaşayırıq. 2. Düşməndən qisas almaq Allahın nemətlərindəndir. Möminlərin qəlblərinin sevincidir. Uca Allah Quranda belə deyir. Onlarla vuruş ki, Allah sizin əllərinizlə onlara əzab versin, onları rüsva etsin, sizə onların üzərində qələbə çaldırsın, mümin cəmaatın qəlbini sevindirsin. Həqiqətən də vaxtilə bizə zülm etmiş zalimların boynu bükük, rüsva vəziyyətdə əsir olaraq Bakıya gətirilməsi, Azərbaycanda məhkəmə qarşısına çıxması, ha belə düşmən əsgərlərinin məhv edilməsi Allahın bizə verdiyi böyük nemətlərdəndir. Nemətə gərək şükr edək. Şükr isə Allahı razı salan əməllər etmək, onu qəzəbləndirməməkdir. 3. Uca Quran həqiqətən də haqqdır. Kim bu Quranın göstərdiyi yolla gedərsə, mütləq uğur qazanar. Bu əmrlərdən biri də düşmənlə döyüş üçün hazırlıq görmək, silah-sursat toplamaq və hazır olana qədər səbirli olmaqdır. Cənab Prezidentimizin silahlanmaya davamlı çalışması Quranın mənhəcinə uyğun idi və biz bunun bəhrəsini gördük.
Düşmənlərə qarşı bacardığınız qədər qüvvə və döyüş atları hazırlayın. Bununla Allahın düşmənini, öz düşməninizi və onlardan başqa sizin bilmədiyiniz, lakin Allahın bildiyi kimsələri qorxudasınız. Allah yolunda nə xərcləsəniz, əvəzi sizə tam ödənilər və sizə zülm edilməz. 4. Düzgün İslam etiqadındandır ki, əmir sahibi, rəhbər ətrafında birləşsinlər və ona bütün məruf işlərdə itaət etsinlər. Bu birlik və itaətə görə uca Allahdan bərəkət və qələbə hasil olur. Həmçinin rəhbərin müvəffəqiyyəti üçün dua etmək də düzgün İslam etiqadıdır. Xalqımızın ölkə başçısı ətrafında sıx birləşməsi qələbənin əsas səbəblərindən idi. Ey iman gətirənlər, Allaha və elçisinə itaət edin, həm də özünüzdən olan rəhbərlərə, şəriətə uyğun şəkildə itaət edin. 5. Düzgün İslam etiqadındandır ki, işi öz əhlinə buraxasan və ona tam etibar edəsən. 2020-ci il qələbəsi zamanı əskərlərin canlarını qorumaq üçün ermənilərin Xankəndidən çıxarkən sivil xalqı öldürərək Azərbaycana böhtan atmaması üçün Rusiya ilə problemin yaşanmaması və digər bilmədiyimiz bir çox ciddi səbəblərə görə ölkə başçımız Xankəndiyə girməyi təxirə saldı. Həmin vaxt bir çox insan düşmən üzərində qələbəyə sevinmək əvəzinə, şükür etmək əvəzinə və ölkə başçısına etibar etmək əvəzinə naşükür etdilər və artıq sözlər danışdılar. Ölkə başçımız isə əminliklə bildirdi ki, o nəyin nə vaxt və necə ediləcəyini yaxşı bilir. Doğrudan da dediyinin doğru olduğunu ispat etdi. Ölkə başçısına ölkə ilə bağlı etibar etmək, onun üçün xeyir istəmək düzgün İslam əqidəsindəndir. Peyğəmbərimiz belə demişdi, bu din nəsihətdir. Dedilər, kimin üçün ey Allahın Rasulu? Dedi ki, Allah üçün, kitabı üçün, Rasulu üçün, əmir sahibləri üçün və ümumi cəmaat üçün. Əmir sahibləri üçün nəsihət onun ətrafında birləşmək və onun üçün dua etmək, ona etibar etməkdir. Onun hörmətini saxlamaq, onu gözdən salmamaq, imkan varsa bir məsələni gözəl surətdə onun nəzərinə çatdırmaq, imkan yoxdursa onun üçün dua etmək lazımdır. 6. Uca Allah zalıma mühlət verər, lakin vaxtı gəldikdə onu yaxalayarsa xilas olmaz. Baxın, dünən xalqımıza zülm edən zalimlar hamısı zəlil formada onlara veriləcək cəzanı gözləyirlər. Bir çox dinsiz Allahın müəyyən hikmətlərinə görə müsəlmanları imtihan etməsi və zalimlara möhlət verməsini anlamır. Buna görə də Allahı inkar edirlər və hətta buna görə dindən çıxdıqlarını bildirirlər. Baxın, uca Allahın vədi haqqdır. O, zalimların etdiklərindən qafil deyildi. Bütün zalimlar cəzalarını almaqdadır. Rəbbin haqsızlıq edən məmləkətləri yaxaladığı zaman belə yaxalayar. Onun yaxalaması həqiqətən də üzücüdür, şiddətlidir. Zalimların etdikləri əməllərdən Allahın xəbərsiz olduğunu sanma. Allah sadəcə onları cəzalandırmağı, gözlərin bərələ qalacağı günə saxlayır. 7. Uca Allaha dönmək, ona ibadət etmək qələbənin və uğurun açarıdır. Sovet hökuməti dağıldığı zaman xalqımıza dinsizlik və xurafat təlqin edilmiş, Allahdan uzaq salınmağa cəhd edilmişdi. O zamanlar biz məğlub olmuşduq. Müstəqillik dövründə xalqımız ibadətə üz tutdu. İslam dinini öyrəndi. Əvvəldə də qeyd etdiyimiz kimi, xüsusilə öndə döyüşən əskərlərimiz arasında ibadət edənlərin sayı çox idi. Allaha daha yaxın olduğumuz zaman qələbə qazandıq. Allah sizdən iman gətirib, yaxşı işlər görənlərə vəd etmişdi ki, özlərindən əvvəlkiləri varis etdiyi kimi, onları da yer üzünün varisləri edəcək. Möminlər üçün onların özünün bəyəndiyi dinini möhkəmləndirəcək və onların qorxusunu sonra arxayınçılıqla əvəz edəcəkdir. Onlar mənə ibadət edir və heç nəyi mənə şərik qoşmurlar. Bundan sonra küfr edənlər, məhz onlar fasiqlərdir. Kim Allahı, onun elçisini və iman gətirənləri özünə dost tutarsa, bilsin ki, qələbə çalanlar da məhz Allahın firqəsidir. 8. Güc, qüdrət və çoxluqla fəxr edərək qələbəni verəni Allahı unutmaq olmaz. Bu, Allahı qəzəbləndirə bilər və məğlubiyyətə səbəb ola bilər. Sahabələr bir çox qələbədən sonra özlərinə arxayın olmuşdular. Uca Allah Huneyn döyüşünün əvvəlində onlara məğlubiyyət verdi. Tövbə edib xətalarını anlayandan sonra Allah onlara yardımçı oldu.
Həqiqətən Allah əksər döyüşlərdə, ha belə Huneyn günündə də sizə kömək etmişdi. O zaman çoxluğunuza alüdə oldunuz. Amma bu sizin karınıza gəlmədi. Yeryüzü genişliyinə baxmayaraq sizə dar gəldi. Sonra geriyə çevrilib qaçdınız. Sonra Allah öz elçisinə və müminlərə əminlik nazil etdi. Görə bilmədiyiniz döyüşçülər göndərdi və kafirlərə əzab verdi. Budur kafirlərin cəzası. 9. Günahlar ucu Allahın verdiyi əmin amanlığın, qələbənin, gözəl həyatın qalxmasına, qorxu və çətinliklə əvəz olunmasına səbəb olur. Xalqımızdan xahişimiz odur ki, Allahın bizə verdiyi bu qələbə nimətinə günahlarla qarşılıq verməsinlər. O diyarların içki, fuhuş, xurafat, Allaha şərik qoşmaq və digər günahlardan təmiz olmasına çalışaq. Uca Allah görün nə deyir. Allah təhlükəsizlik və əminamanlıq içində olan bir diyarı misal çəkir. Ona öz ruzusu hər yerdən bol-bol gəlirdi. Lakin o diyarın əhalisi Allahın nimətlərinə nankörlük etdi. Allah da onları etdikləri əməllərə görə aclıq və qorxu libasına bürüdü. 10. Biz hamımız gördük və görürük ki, kafirlər bir-birinin dostudular. Müsəlmanın da əsl dostu məhz müsəlmandır. Bu müharibədə bizə həqiqətən dəstək olanlar məhz Türkiyə və Pakistan idi. Qeyd edək ki, biz əsl dəstəkdən danışırıq. Bizə silah satmaq üçün və ya neft almaq üçün yanımızda olanlardan yox. Ermənilərin 30 il öncə törətdiyi qətliamlara, dünən və bugün müsəlmanları müxtəlif bəhanələrlə bombalayanların cinayətlərinə göz yuman bu kafirlər Azərbaycanın öz torpaqlarında antiterror əməliyyatını pisliyir, öz xoşu ilə ermənilərin oradan çıxmasını beynəlxalq cinayət kimi göstərməyə çalışırlar. Ey iman gətirənlər, Yahudi və xaçpərəstləri dost tutmayın. Onlar bir-birinin dostudular. Sizlərdən kim onları özünə dost tutarsa, o da onlardandır. Allah zalim adamları doğru yola yönəltməz. Sizin himayədarınız yalnız Allah, onun elçisi və iman gətirənlərdir. Onlar Allaha boyun əyərək namaz qılır və zəkat verirlər. Kim Allahı, onun elçisini və iman gətirənləri özünə dost tutarsa, bilsin ki, qələbə çalanlar da məhz Allahın firqəsidir. Bu qısa xatırlatmamızın sonunda şəhid anaları və atalarını, əskərlərimizi, ölkə başçımızı və bütün xalqımızı bu gözəl qələbə münasibəti ilə təbrik edirik. Xalqımıza Allahdan qorxmağı, ona layiqincə şükr etməyi nəsiyyət edirik və Allahdan vətənimizi bütün şərlərdən, bəlalardan qorumasını, bizləri daim doğru yola yönətməsini və sabit etməsini diləyirik. Amin.